Bəs sən nə fikirləşirsən? Kim qalib gəldi? Hikmət Hacıyev yoxsa Tural? Kim kimi sındırdı? Ay bля, kayfdadılar. Dövlət kanalları, dövlət deyəndə ki, qəhbənin balaları da o İlhamdan, Mehriban bulağından qidalananlar. Aləmi vurublar bir-birinə. Hikmət Hacıyev Turalı sındırdı. Nə bilim bu çıxır deyir mən elə eləmədim, bu belə. Ay bля, nə bomba temalar var ala. Hikmət Hacıyev orada deyirsən ki, mənim üçün poxudur, mənə nə qədər söyürsüz söyün. Arvadımın, qızımın dilinin üstünə qutarım Hikmət Hacıyev deyim, başını saxlayıram. Anamın dilinin üstünə qutarım Hikmət Hacıyev. Ölənlərin ruhuna soxum. Deyirsən məni nə qədər təhqir eləyirsiniz eləyin. Sənin prezidentivin əlinə verim, vitse-prezidentivin əlinə verim Hikmət Hacıyev. İndi kim qalib gəldi? Elşad yoxsa Hikmət?